Hörmətli tamaşaçılar, yeni ilə təxminən 3 saatdan bir qədər artıq vaxt qalır. İndi paytaxta bayram əhval ruhiyyəsi necədir? Bunu bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Toğrul Quluzadədən öyrənəcəyik. Toğrul, axşamınız xeyir olsun. Siz hansı ərazidəsiniz və olduğunuz yerdə əhval ruhiyyə necədir? İnsanlarda bayram havası varmı? Zəhmət olmasa son məlumatları sizdən eşidək. Axşamınız xeyir Mümtaz. Demək olar ki, 2021-ci ilin son canlı yayımından sizi, tamaşaçıları salamlayırıq. Bəli, burada Dəniz Kənarı Bulvardayıq. İnsanların coşkusu, insanların sevinci çox hiss olunur. Yəni, onların gözlərindən, hərəkətlərindən, dedikləri hər bir kəlmədə. Çünki buna səbəb var. Ötən il Azərbaycan tarixinə xüsusi zəfər dolu anlarla yazıldı. Və bu zəfər dolu anları xalqımızın hər bir fərdi sevinclə qarşılayır. 7-dən 77-yə. Onlar qalib xalq adını qazandığını və bu adla yeni ilə qədəm qoyduqlarının sevincini bölüşməyə çalışırlar. Təbii ki, vətəndaşların da burada fikirləri var. Biz də onların fikirlərini öyrənmək üçün yaxınlaşacağıq onlara. Xoş gördük, axşamınız xeyir olsun. Salam, salam. Bayramınız da mübarək olsun, təbrik edirik. Çox sağ olun. Biz qalib xalqın, qalib vətəndaşlarıyıq. Çox sevinirik. Bizə bu sevinci yaşadan Ali Baş Komandarımıza öz təşəkkürümüzü bildiririk. Şəhidlərin qanı bahasına bu il biz Qarabağı azad etdik və biz çox sevinirik. Azərbaycan xalqı bayramınız mübarək olsun. Çox sağ olun, təşəkkür edirik. Sizin də bayramınız mübarək. Sağ olun. Sevinirsən? Bəli. Yeni ildən xoşun gəlir? Bəli. Şeir bilirsən? Bir yaxşı. Axşamınız xeyir səndir. Bayramın da mübarək. Sağ olun. Bayramı sevinirsən, bayramın gəlməsinə. Çox şəhərimiz çox gözəldir və hər yeri, bütün yolkaları qardan adam var və inşallah 2022 hamımıza düşərli olar. Sizin də yeni il bayramınızı təbrik edirik. Mən də səni təbrik edirəm. Şəhər bilirsən, balaca? Bilmirsən. Biz də səni təbrik edirik. Gənclərimizin də fikrini öyrənmək bizim üçün maraqlıdır. Çünki artıq gənclərimiz də qalib xalq olaraq bu sevinçli anların şahididirlər və gələcək illərdə onlar da bu uğurlu imzaya atacaq gənclərimizdir. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sizi də təbrik edirik yeni il münasibəti ilə. Sağ olun. Siz də artıq qalib xalqın qalib gəncisiniz. Fikirləriniz bizim üçün önəmlidir. Mən bu gün çox xoşbəxtəm ki, yeni ili insanların arasında şən övqətlə qarşılayıram. Burdan bütün Azərbaycan xalqına yeni il və dünya Azərbaycanlarının həmrəlik günü münasibətlə təbrik edirəm və bu il Azərbaycan xalqına düşərli olsun. Mən bir Azərbaycan gənci olaraq çox xoşbəxtəm və bu yaxşı ki, bu ölkənin vətəndaşıyam. Hər kəsin yeni ili mübarək. Biz də sizi təbrik edirik. Ümumiyyətlə, Mümtaz, çalışdıq ki, biz qısa zaman ərzində vətəndaşlarımızın sevincini, bu xoş ovqatını sizə çatdıraq. Ümid edirik ki, 2022-ci il və gələcək illərdə Azərbaycan xalqının, Azərbaycan dövlətinə daha da uğur dolu illərlə yazılacaq. Bir daha hər birinizi yeni il münasibəti ilə təbrik edirik. Bizim çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir. Buyurun. Toğrul, çox sağ olun. Ətraflı məlumat üçün elə sizin də arzularınıza qoşulluq. Hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Toğrul Quluzadə idi.